yerinde. Şimdi bunu da 50 lira 200 maddır yaptı bu yerinde. Orada bir yeri girip var. Hem de bir dersene getir. Hava çıkı getir ben yine. Hayır anam, siz de bakın orada ben çıkacağım. Hadi güzel. Bak çenle 20 maddır su taşıdım. Bərdə rayonu Şahvəllər kəndinin sakinləri 20 iyun səhər saatlarında susuzluğa etiraz əlaməti olaraq kənd yolunu bağlayıblar. Kənd sakinləri bildiriblər ki, yay ayları başlayandan bəri susuz qalıblar. Onlar dəfələrlə əlaqədar qurumlara müraciət etsələr də problemləri həll edilməyib. Hərəkət etsin.